Şuşada kulinariya festivalı keçirilib. Türk xalqlarının ortaq mətbəx nümunələrinin təqdim edildiyi festivalda qonaqlara Qarabağ mətbəxindən də nümunələr təqdim edilib. Bugünkü yemək proseslərimiz işləkli deyək, qum məhsulu, yəni qumda pişirilir. Bizim Türk məhsulunda daha şovuzda dəyişik bir şeydir. Boranı soğuzumuz. Bu da değişik bir şey. Kuzu kolundan pişirilir. Sırf boranı da pişirilir. Türk halklarının ortak mətbəx nümunelerinin təqdimatı Üzeyir Bağında açıq havada təşkil olundu. Qonaqlara Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan, Özbekistan ve Türkmenistan'ın mətbəx nümunələri təqdim edildi. İştirakçılar her bir türk dilli dövlətin milli xörəklərindən, şirniyyatlarından dadmaq imkanı elde ettiler. Biz de bütün türk halkları kimi öz ortak mətbəx nümunələrimizi bölüşmək için Şuşaya gelmişik. Bu unikal məkanda belə bir təqdimat unudulmazdı. Ziyaretçilere qutab növləri, pulovlar, kumiz, fərqli növ ət yemekleri, türk qəhvəsi, Qarabağ kətəsi təqdim edildi. Çalışmışıq Qarabağ mətbəxi Qarabağdan, Naxçıvan mətbəxi Naxçıvandan, Özbək mətbəxi Özbəkistandan gətirilsin və bu dərs qonaqların öz mimikalarında, reaksiyalarında öz əksini tapır. Qeyd edək ki, Şuşada Türk dünyasının mədəni turizm perspektivləri mövzusunda beynəlxalq elmi konferans keçirilib. Emin Babayev, Günün Şahmalı qızı, Space Xəbər, Şuşa.